Kulillaha a'budu mukhlisan lehu dini. Sual verilir ki, peyğəmbərin saçı kimi saç uzatmaq sünnədirmidir? Yəni saç uzatmaq, ya yəni peyğəmbər sallallahi alayhi və sallam saçını uzatdığı vaxt olur, qıtdığı vaxt olur. Amma kim uzadırsa saçını, yəni o uzun saçlar açıq olmamalı, yəni uzun saçlar ə bağlı olunca bağlı, necə ki ən peyğəmbər sallalləm əmmamə taxardı və yaxud da papaq olmalıdı ki üstündə. Yəni əgər uzun saç olarsa və o bağlanmırsa, əmmamə ilə yaxud da bir papaqla, təkə ilə ə, yəni bu ə, yəni sünnədən daha çox kafirlərə oxşamaqdır. Yəni alimlər buyurur ki belə halda insan saçını uzadıb belə gəzməsi bu kafirlərə oxşamaq sayılır əyəsa uzun saç olub peyğəmbər salsın və ya o vaxtı olub olubsa da yəni əmmamənin altında olub